Azərbaycanlı kosmonavt aya uça bilər. Bu Alın Mirqədirovdur. Onu NASA'da belə tanıyırlar. Əslində isə o Ələkbər Tərlanoğlu Mirqədirovdur. O 1979-cu ildə Bakıda anadan olub 145 saylı məktəbdə təhsil alıb. 1991-ci ildə Amerika Birləşmiş Ştatlarına köçüb. 10 il Amerika Birləşmiş Ştatlarının hərbi hava qüvvələrində xidmət edib. 2010-cu ildə Amerika Aerokosmik Tədqiqatlar Agentliyi NASA'nın orbital təhlükəsizliyinə cavabdə olan aerokosmik mühəndis kimi çalışıb. O NASA'nın 2024-cü ildə Ay'a planlaşdırdığı missiya üçün əsas namizədlərdəndir. O həm də yaxşı Azərbaycanlıdır. Müsahibələrin birində belə deyib, övladlarımı elə tərbiyə edirəm ki, onlar harda olur olsun Azərbaycanı unutmasınlar.